Alo, mama. Aycan. Mən səni çox istəyirəm. Can, mən də səni. Sən çox istəyirəm. Hə? Sən çox istəyirəm. Mən də istəyirəm, da. Sən çox istəyirəm, yaxşı ki varsan. Mən də səni çox istəyirəm. Ana, mən səni çox sevirəm. Mən də qızım, səni çox sevirəm. Səni çox istəyirəm. Can, ana da səni çox istəyir. Səni çox sevirəm. Hə, mən də səni çox sevirəm. Я люблю тебя. Да ты что, я тоже тебя обожаю, люблю, радость моя. Сен çok seviyorum. Can, ben de seni seviyorum. Sen çok seviyorum, ben seni çok seviyorum. Can, çok sağ ol, çok ben de seni çok seviyorum. Ben seni seviyorum. Ben de seni. Hiç bu sözü dememişim, seni çok seviyorum. O sene kuran olarak ben de seni çok seviyorum. Sana yakın 31 ilde demediğim sözü demek istiyorum. Ben seni çok seviyorum, ben seni seviyorum. Sağ ol, sənə qurban olum, çox gəldin. Mən səni çox istəyirəm, bilirsən də. Mən çox istəyirəm. Həm də səni çox istəyirəm, sağ ol. Səni çox sevirəm. Səni çox istədiyimi demək istəyirdim. Mən səni çox istəyirəm. Oy, mən də səni təbrik edirəm, səni. Zeyn, sağ ol, qadan alım, sənin qadan alım, sənin.